Məşhur dilbaz atları istər idmanda, istərsə də minikdə, yükdə və yüngül qoşquda istifadə olunur. Dözümlülük və dağlıq şəraitdə minik üçün möhkəm olması ilə səciyyələnən bu atlar üçün indi müasir tələblərə cavab verən kompleks inşa edilib. Azərbaycanda dilbaz atları ən qədim at cinslərindən biridir. Bu atlar hazırda xüsusi qayğı və müasir tələblərə cavab verən şəraitdə bəslənilir. 15 hektar ərazisi olan yeni kompleks də tikilib. Burada ofis binası, qapalı yem anbarı, çamaşırxana, tövlələr və digər tikililər vardır. Kənd Təsərrüfatı Nazirliyinin Azəraqrar Dövlət İstehsalat və Emal Birliyi məhdud məsuliyyətli cəmiyyətin tərkibində olan dilbaz atçılıq təsərrüfatının rəhbəri Səlimxan Güləliyev deyir ki, indiyədək atların baş sayı və inkişaf etdirilməsi diqqət mərkəzində idisə, indi bu sahədə dövlət tərəfindən göstərilən diqqətin nəticəsi olaraq keyfiyyət göstəricisinin yüksəldilməsi istiqamətində işlər görülməkdədir. Bizim bugünkü məqsədimiz qarşıdan gələn yarışlara hazırlıqdır. Buna görə ki, biz 2006-cı ildən 2013-cü ilədək Azərbaycan çempionluğunun qələbəsini çalmışıq, kuboklar gətirmişik buraya. Biz bugün bölgəni təmsil edirik. Bugün çalışmağımızın məqsədi budur. Biz birincilik qələbəsini çalaq. Atlar xüsusi təyin edilən qrafiklərlə bəslənilir. Onlara təcrübəli atçılar tərəfindən qulluq göstərilir. Cıdır meydanında da dilbaz atlarının uğurları var. At üstü çövkə milli oyunlarından iştirak üçün komanda formalaşdırılıb. Dilbaz atları 1738-ci ildən başlayaraq bugünə qədər seleksiya nəticəsində təkmilləşdirilib, cinsə hala salınıb. Dünyanın müxtəlif sərgilərində nümayiş olunub və yüksək mükafatlara layiq görülüb. Atların bəslənilməsi zamanı dəyərli yemlərdən istifadə edilir. Onların sağlamlığı da diqqət mərkəzindədir. Qeyd edək ki, dünyada olan 260 at cinsindən ölkəmizdə yalnız ikisi mövcuddur. Bunlar da məşhur Qarabağ və dilbaz at cinsləridir. Bu yaxınlarda Prezident İlham Əliyevin sərəncamı ilə Ağstafa rayonunda dilbaz atçılıq təsərrüfatı üçün yeni kompleksin tikintisinə 5 milyon 30 min manat vəsait ayrılıb. Kompleksin tikintisi və istifadəyə verilməsi cinsi atların yetişdirilməsinə, onların beynəlxalq sərgilərə və yarışlara çıxarmağa imkan yaradacaq. Eyni zamanda bölgədə turizm inkişafına da töhfə veriləcək.